Sağ olsun, əməyi dağılmaz. Sonra da şərə saldılar. Sonra da şərə saldılar. Biz də televiziyada kiməsə müraciət eləsək ki, bizə televiziyada kömək elə, indi başqa biz dedik ki, hə, qrupda AzTV-də. Hə, AzTV-də. Biz də AzTV vermərik də. Xəzərə verərik. Xəzərə Xəzər. Xəzər xəbərə. Xəzər xəbərə verərik. Biz də AzTV versək Xəzər xəbərə verərik. Xəzərə də gözdə görməmişəm. Gül var. O Muxbirlə nə idi bizim Muxbir? Kim? Dayının oğlunun adı. Bu Cəbrayıllı kimdir orada? Belə də bir Cəbrayıllı var. Bizim Seymur. Çıxıb axı o. O Azərsuna gedib. O Azərsuna çıxıbdır. Aqaqa, Seymur Verdizadənin əli ilə eləmək olar. Salih, Seymur Verdizadənin əli ilə eləmək olar. Seymur Verdizadənin əli ilə. O harda işləyir? Qəzetdə? Hansı qəzetdə? Seymurun ATV-də də tanışları vardı. Xoş gedə bilirsiniz. İndi bu saat... Hə. Anar Vəliyev falan. Natavan deyirdi. Hə, o Natavan Babayev ən azından bizə köməklik. O Anar Cəbraylı da eləmirdi. Çünki... O çıxıbdı. O artıq Azərsunda işləyir. Əli girir ora. Prosta sən Azər Səmdar Cəmiyyətinin ümumiyyətlə, səhv eləmirəmsə, müdiri yoxsa mavinidir. Həlaləm, gəlirəm, gəlirəm. Yerlərinin görüşünə gəlirəm. Gəlirəm, çıxıram. Azərsunun böyüyü də Cəbraylıdır. Çıxıram, metroya da 20 dəqiqə orada olacam. Cəbraylı olduğuna görə ümumiyyətlə qəbul eləməyibsən. Olsun Cəbraylı. O kiminsə qohum olsun, inciməsin. Yəni, həqiqəti deyirəm. Mən gözümlə gördüyümü deyirəm. O qəbul eləməyib ki, Cəbraylı. Deyib, yerlimdən mənə nə xeyir? Nə yazıq ki, elə yerlərimiz də var. İşi düşən gəlir. Meşə çaqqalsız olmur. Heç vaxt. Ümumiyyətlə, neysə.